bütün Azərbaycan xalqına müraciət edirəm, bütün Azərbaycan xalqından kömək istəyirəm. İmkanlı şəxslərdən, iş adamlarından, hazılardan və hacı xanımlardan kömək istəyirəm, mənə köməkli eləyin. 4 ildir yataqdayım, əziyyət çəkirəm. Arğılar mənə imkan vermir. Mənim 4 ildə 4 dəfə rahat yatdığım yadıma gəlmir. Artıq dərəcədə xahiş edirəm, Allah xətirinə mənə köməkli eləyin. Mənə köməkli eləyin. Məni müalicə eləyən həkim mənə deyib ki, sənin müalicən Azərbaycanda yoxdur, mənim müalicəm xaricdədir. Xaricə getməyə də mənim vəsaitim yoxdur, mənim imkanım yoxdur. Yəni, mən oğluyam, hal-hazırda ayaqları belə qalır. Yəni, kimsə birdən nəsə deyib eləyər xeyir. Yəni, vəziyyət budur. Hər şey gördüyünüz kimidir. Sırf atamın ayaqları belə qalır. 4 illi birincidən qıçalar tutulub. Bəzi adamlar sual verir, yazırlar ki, bu həqiqətdir, hə, həqiqətdir, yəni yalandan belə bir şey ola bilməz. Özümüz Sumqayıtda yaşayırıq, yəni gördüyünüz kimi vəziyyət budur. Ayaqlar tutub belə qalır. Sizdən artıq dərəcədə xahiş edirəm. Bu kartda bank hesabı var. O hesaba pul köçürün, Allah xətirinə. Orada 16 rəqəmli rəqəm var, ona pul köçürdün. Yəni, kodu da deyə bilərəm. 41, 69, 74, 13, 78, 27, 43, 59. Ancaq milli ön aparatına Kapital Bank seçirik və kimin nəyə güc çatır? 1 manat və atam malicəsinin böyük köməkliyidir. Artıq da xahişəm, bütün Azərbaycan xalqının köməkli edin. Atam 4 ağır xəstəliyə mübarizə aparır. Xahiş edirəm, bizə köməkli edin. Kimin nəyə güc çatır? 1 manat, 4 manat, 5 manat, 10 manat. Yəni, 1 manat belə atam malicəsi üçün böyük puldur. Yəni, yığılır-yığılır, atam malicəsi xaricədir. Burada malicəsi yoxdur. Özümüzün maddi durumumuz olmadığı üçün elətdirə bilmiriz. Sizdən xahiş edin, bizə köməkli edin. Bütün Azərbaycan xalqından, mənim vətənimin oğulları, qızları, iş adamlarına xahiş edin. Xeyirxah insanlar, xahiş edin, bizə köməkli edin.